Salam Əlişən qardaş. Çox sağ ol Əlişən qardaş. Allah razı olsun. Sizin göndərdiyiniz pulla getdim. Ərzə qaldım. Kim də kömək olur, kim dəstək olur. Allah onlardan razı olsun. Allah onlara kömək olsun. 15 manatda işıq pulu ödədim. Allah özünüzü bol eləsin. Allah xatardan, bəladan sizi qorusun. Çox sağ olun. Allah qəbul eləsin. Salam, mən Adəmin valideyni Elşən qardaşdan və onun dəyərli izləyicilərindən xahiş edirəm. Mən evladıma kömək edəsiz, evladımın müalicəsi yarım qalmasın. Adəm anadan gəlmə hidrosefaliya və epilepsiya xəstəsidir. Müalicəsini davam etdirməsi üçün sizlərdən çox xahiş edirəm. Adəmə kömək eləsiz. Adəm fizioterapiya gedir bərpa mərkəzində və fizioterapiyasını davam etdirməsi üçün sizlərdən çox xahiş edirəm ki, Adəmə yardım edəsiniz. Yəni, mən bərpa mərkəzinə apardığım üçün indi hal-hazırda Adəm oturmağı, sürünməyi öyrənib. Mən də istəyirəm ki, hər bir evlad kimi mənim də evladım ayağa qalxsın, özü gəzsin, heç kimə möhtəc olmasın. Çox xahiş edirəm sizlərdən. Evladıma kömək eləsiniz. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun, Allah sizləri var eləsin. Dəyərli dostlarım, qardaşlarım, əziz böyük ailəmiz, bugünə olan ikinci video çəkilişimizi çəkirik. Çəkilişimiz həyətimizdədir. Bugün bildiyiniz kimi həyətimizdə bir baş xırda buynuzlu qurbanlı heyvan kəsilib. Bizim dəyərli qardaşımız Masallı rayon sakini Vüqar qardaş tərəfdə. Kəsilən heyvanımızı yemək hazırlayıb təsərrüfat işçilərinə oradan deyim, ora deyim mə təsərrüfat işçilərini dəvət etmişik. Allah qurbanımızı qəbul eləsin. Allah bütün xalqımızı, millətimizi həmişə var eləsin inşallah. Canınız sağ eləsin. Həmişə sağ səsi gəlsin sizlə belə. Təşəkkür edirəm. Allah sizləri qorusun. Allah həmişə var eləsin. Sağ olun. Allah hamınızdan razı olsun. İnşallah. Hazırlıq edib. Güllananın komandası da hörmətli izlədilər. Arxa cəfədə öz işlərini görürlər. Güllananımıza nə bilim. Kamera deyir Güllanıya vaxt gələcək Nobel mükafatı verəcəyik. Bilmirəm bunu İlham əmi zarafatsın deyir Güllana yoxsa yox. Amma ən gözəl mükafat elə böyük ailəmizin adından olsa daha yaxşı olar. Ha, Güllü ana. Mən də İlham əm deyir Güllanıya Nobel mükafatı. İlham qardaşımı salamlayıram, bütün izləyiciləri salamlayıram. Allah qorusun hər birini. Əgər mənə o adı layiq görürlərsə, Allah onların canını sağ eləsin. Həmişə onlar layiq bilirsə də nədir, bundan gözəl iş nə ola bilər. Elə bil mükafatı alıb qoymuşam cimini. Çox gözəl. İlham qardaşımı hər birini də salamlayıram. Hər birinə can sağlığı, uzun ömür, xoş günlər arzulayıram. Allah elədiklərinin Allah milyon əvəzin versin. Təşəkkür Allah balalarına, özlərinə dəyməsin, gözə görünməz Allah. Onlar bu yaxşılıqları eləyir, Allah elədikləri yaxşılıqları. Balalarının xoş, əzizlərinin ayağına yazsın, xoş günlərdir. Təşəkkür edirəm. Həmişə Mahir əmi deyir ki, hörmətli izləyicilər, Güllana onsuz da o Ginisin rekordlar kitabına düşüb. Adamın iki kartı var, heç birini heç kimə verməyib. Yeganə anadır ki, kartı özündədir. 4 dənə oğla kart verməmək Ginisin rekordlar kitabına düşmək. Yerə-yerə iş gəlməsin də indi. Hər an, hər valideyn kartı özündə saxlaya bilmir. Gözəl, gözəl. Amma mənim kartlarım özümdədir. Qəşək, iş gözəl gedir. Allah canlarını sağ eləsin. Biraz işçilərimiz, əzizlərim, deyilən vaxtdan bir saat qabaq gəliblər. O yüzdən bir balaca, yəni biz məhsullarımızı, işimizi işçilərin gəlməyinə yarım saat qalmışa saxlayırıq. Məsələn, sularımızı, meyvələrimizi istəyirik ki, sərin şəraitdə olsun. İşçilər bir balaca bir saat qabaq gəlir. Ona görə bir balaca bağda işçilərimiz gözləyirlər. Heç olmaz. Allah sizləri qorusun, gözəl ailəmiz. Allah xalqımızı var eləsin. Vüqar qardaşımı da Allah hər bir zaman süfrəsini açıq etsin, bol etsin. Bax, bu qazan. Yəni bir dənə heyvan burada hamısı pişir. İnsanlar doyunca yesinlər, hörmətli izləyirlər. Sabahda, ümumi halda
imam süfrəsi verəcəyik Allahın izni ilə. Kim istəsə sabahçı bax bu süfrədə onun da əməli, də yəni payı olsun. Buyurun əlaqə saxlayın, sabahçı süfrədə sizin də adınızdan inşallah pay olacaq. Buranın sərin, rahat qalması üçün kondisionerimizin böyük rolu var. Bu kondisioner də bu evə alınmasında səbəbkar və kömək edən başda bizim dəyərli əmimiz Allah şəfasını versin. Razəddin əmimizin dostuna Allah şəfa versin. Ramin Söyləməzdi qardaşım və Kənan qardaşım. Hər zaman, hər dəfə bura girib bu sərinliyi burada görərkən sizlərə dua edirəm ki, var olun ki, bax bu şəraiti qurmuşsunuz Kənan qardaş. İndi insanlar burada çox rahat şəkildə, sərin halda gəlib yemək yeyirlər. Və Allah bütün dünyadan köçənlərimizə qəni-qəni rəhmət eləsin. Əlizadəmimizin də ruhu hər zaman şad olsun. Çünki hər zaman Əlizadə əmimizi biz yad edirik. Gördüyü işlə, etdiyi əməllə Əlizadə əmimiz həmişə bizim qəlbimizdə əbədi olaraq yaşayacaq. Allah ruhu şad eləsin, balasına torpağı san qədər ömür versin inşallah. Allah köməyiniz olsun. Yavaş yavaş payızın qoxusunu duyuruq, hörmətli izləyicilər. Yarpaqlar yavaş yavaş bizi tərk etməyə başlayır. Armud isə tamamilə soldu. Yaşı armud var idi, bilirlərim. Doyunca yedik, pay verdik. Almamız isə qəşəkdir. Yəni ağac saxlayır. Gözəl. Payızda ən xoşladığım yemək pisi nədir, hörmətli izləyicilər? Bəlkə də sizin də bir yeməkdən xoşunuz gəlir. Yer lobyasının turşusu. Yer lobyası bilirsiniz. Yer lobya. Yox. Aş lobyasının turşusu. Bağa bilirsiniz niyə girdim? Dünənlərim cəsarət nardan söhbət elədi. Dedi, bir sizin nardınız nətərdir? Elə bir anlıq yadıma düşdü ki, bir girim bağa. Baxım, sözün düzü heç 10 gündür bağı normal halda gəzmirəm. Cəsarət elə həqiqətən də düz deyirmişsən, narlar bir əla gətirir. Bir narımız əla oldu. Meyvəni bir ümumiyyətcə, meyvə birilərim zəyəb oldu. Havadan oldu, əriyi vurdu, gilası vurdu. Yəni, ürəyimiz istəyən meyvə olmadı, amma bəzi meyvələr yaxşıdır. Nardır, heyvadır. Nə bilim, bax, bu da qaldı ağacın başında. Bunu yığıb turş yeriyən olmadı. Bura isə, əzizlərim, bu üzümü bax, səbərlərə görə çəkirəm bunu. Bax, bu üzümü qırmaşdırmışam bura. Niyə? Çünki deyilənə görə ağaçda bitən üzüm çox gözəl olur. Yəni, bir üzüm ki, ağaca sarmaşır, gözəl dadlı üzüm olur. Ona görə də bax, bu üzümü bura əkmişəm ki, qırmaşsın ağacın başına. Bu da yanacaq. Bağdakı üzümün qənətləridir, yığıb bura, quruyub, quruyandan sonra yandırırıq. Artıq süfrə hazırdır, xəbər elədilər ki, gəlin. Buranı da həzirdən piçinli sakit həyata keçirir, yeri gəlmişkən deyim ki, biləsiniz. Bağımızı təhvil vermişəm sakitə. Ayda iki dəfə gəlir, piçir, gedir. Ot piçəni var, Allah razı edir əmimizin dostuna şəfa versin, ömür versin. Əmi alıbdır, sakitə gəlir, otumuzu piçir. Burada bax, gavalımız qəşək, almamız əla. Haycan, hazırdır? Səndən yoxdur Məryəm. Məryəm, səndən yoxdur, sənə halal olsun. Mobilidən sonra sənsən əminin köməkçi, mobilidəki sezonda gəmi, 12 dənə mobil gəmi götürüb Arendiya Mingəçevirdə. Bu dəqiqə mobilinin baş qaşımağı vaxtı yoxdur. Zəng edirəm ki, gəl biz tərəfə deyirəmə, vaxtım yoxdur, gəmilər hamısı
Reisdədir. Vaxt edə bilmir. Hə, keçin qadanız oğlum, keçin. Hə, keçin. Buranda Mətanət bacı narahat olma, birdən baxıb deyərsən mənim gülçiçəyim hanı seyrətmə eləmişik. İstəyə görə bit düşmüşdü güllərə. Dərmanlıyı və seyrətmişik. Bax, hamısı indi Allah qoysa 20 gündən sonra burada tamam gözəl bir mənzərə olacaq. Görsünüz, bax, bu dərmanlamışam. 3 dəfə üst üstə dərmanlamışam. Seyrəlməli idi. Hava ilə bit gəlir, xəstəlik gəlmişdi. Dərmanlayıb seyrətmişəm. Narahat olma, bu gülçiçək bağın. Görsən, əriyində bir neçə qənədir kəsilib. Üzüm buradan doğranılıb ki, havalanma yaxşı olsun. Bit gələndə gərək ağaçları seyrəldəsən. Bir havalanması, tozlanması yaxşı olsun. Hə, zəhmətkeş insanlar, hamınız bir daha xoş gəlmisiniz. Gələn ayaqlarınız var olsun. Nəzərinizə çatdırım ki, bax, bu süfrənin asılmasının səbəbkarı bizim xeyriyyəçi qardaşımız Vüqar qardaşdır. Qurban şəhərində yaşayan Mahtalı rayon sakini. Bu günləri qurban kəsdirir. Bizdən xahiş edib ki, kəsilən heyvanın ətindən pişirin. O zəhmətkeş insanlarımız gəlib datsınlar. Sizdən də xahişim odur ki, bir dənə dua edəsiniz, qurbanınız gəlir. Allah kömək olsun. Bir də dəşdir. Bunu hazırlayan qadınlar da sağ olsun. Sizinlə bir sağ olun. Var olun. Sən də sağ olun. Onu göndərən də sağ olun. Çox şərəfdir. Allah fərmanı olsun. Sizinlə belə olsun. Amin. Sizinlə çox sağ ol. Təşəkkür edirəm. Bizi yazan çıxartma. Təşəkkür edirəm. Xoş keçdi. Müharibəsiniz. Sağ salamat olar. Ən gözəl varlıq. Yemək belə sağlıqdır. Can sağlıq. Sağ olun. Canınız sağ olun. Allah razı olsun. Hə, yeməyimizi çəkin anam. Qarpızı lap axara verərik. Sən düzünü nə bilirsiniz, siz özünüz bilin. Allah olun. Kəsib verən oğlanın gözə görünməz Allah hər birinə bir yerdə Allah o xoş günü başlarından yazsın. Göndərimlər Allah içimlərin dolu eləsin. Canları sağ eləsin. Qazaşlarım bol eləsin. Allah kömək olsun. Yeyin, doyunca yeyin. Güllan o qədər bol əllidir, hürmətli izlədir. Yesinlər bu zəhmət çəkir. Güllanım çox bol əllanadır. Canları sağ eləsin, göndərən, əziyyət çəkən bola buldu, yesinlər. Zəhmətlə əvvələ gəlir, zəhmətlə qazanlı bu xoğudur. Allah qatlarına yesin. Hər nəsin Allah qəbul eləsin. Allah qəbul eləsin. Allah qəbul eləsin. Zəhmətlə qazanlı, üçün gəlir var. Alın kərinlə, bilməm. Qüzətdir, arxayın yiyin, yəni qorxmayın. Həzikiniz adınız varsa qorxmayın, qüzətdir. Körpə quzudur, valla. Yox, güllana qocalmıyız, əzizlərim. Çömçələr, ha vaxtı çömçəni əldən verdi, onda birinki güllana qocalmıyız. Hələ ki çömçə özündədir. Onda birinki güllana aldım, özü deyirdi, deyil hansı günü ki çömçəni verdimsə birinki qoca almışam. Hələ ki çömçə kart özündədir. Əsas o deyil, bir ana ki öz kartı hələ ki özündədirsə birinki ona qoca almayır. Qoca almayır, döküm var. Hələ saxlar. Saxlayın. Hə, saxlayın. Onu çəkin. Ola bu, çək olun. Xayşələr, ürəklə çəkin qadanız alın. Ürəkli. Bak kameranda çömbüreceğim. Arxayın da böyle termal. Kadın alın. Arxayın. Rehnen diye. Sanırım bacım ne yakışı yemek pişirir. Ve Allah kömür olsun. Kur'an hakkı halal olsun. Laçınlı bak aslana. Güllana laçınlıdır. He, laçınlı. Kürt, kürt. Kürt, kürt. Laçınlı. Görsen laçınlı. Şey, yok, şimdi laçınlı olma ama bana. Zerek düz donsasın. Yemeğe geldim pişirir. Gəldim, məndən də gözəl pişirir. Elə onun anası da gözəl var. Gözəl pişirir. Kamara xala. Gəldim, Allah rəhmət eləsin. Nənəsi, anası yox. Qoçaq, nənəsi. Çox gözəl kamara anası. Hə, çox yaxşı. Allah. Bütün yeməklər çoxdur. Bu deyə yemək qazanımız hədə doğru.
Dolabım. İnşallah qonum qonşunu da çağıracaq əzizlərə. Qonum qonşunu da çağıracaq, gəlsinlər. Yesinlər, baxsınlar. Hoş gəlin. Allah qəbul edir. Halal xoşunuz. Halal xoşunuz. Sağ olun qadan ağa. Qazancını bor eləsin. Halal xoş. Halal xoş. Allah razı olsun. Allah kəbul edir. Sağ olun. Halal xoş. Sağ olun. Sağ olun. Var olun. Sağ olun. Var olun. Çok sağ olun kardeşim. Sağ olun. Sağ olun. Allah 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 Amin Allah Amin ya Rabbi. Sağ olun kadın Allah her bir şey var eylesin. Sağ bu zahmeti çekenleri de. Halal hoşunuz olsun. Sağ olun. Böyle hazırlarım. Çekilişimizi yekunlaştırdık. Allah bütün kesilen kurbanları, verilen ihsanları her birini öz dərgahında kabul eylesin. İstərdim elə videomuzun sonunda hesabımıza gələn ən son yardımlarımızı da səsləndirəm. Bilək görək kimlər ən son maddi yardım yollayıbdılar. Allah hər birindən razı olsun. Min bu bədər əşət qardaşı yollarda samaya qalacaq. Min rubul bədər əşət qardaşı yollarda samaya qalacaq. 500 rubul Podolski şəhərindən vəli qardaşı yollarda samaya qalacaq. 1000 rubul Tovuzlu Nəsimi qardaşı yollarda samaya xalacın. 10 manat İlham qonşu yolladı samaya xalacın. 1000 rubul Gədəbəy rayonu Araqdam kəndindən qardaşı yolladı İmam Ehsan üçün. 500 rubul Qrallah bəndəsi yolladı İmam Ehsan üçün. 1000 rubul Arınışkidən bir adəm yolladı Emin qardaşı üçün. 1000 rubul Lənkəranın nəbi qardaş yolladı Şəhli xalar üçün. Bəli, əzizlərim, ən son yardımlarımız, yəni birinci çəkilişimizdən sonra gələn ən son yardımlarımız bax bunlar idi. Allah hər birindən razı olsun, cibləri dolu olsun. İnşallah sabahki çəkilişlərimizdə görüşənə qədər. Yəni, elə bir yerdə tikilmişsiniz, elə bir yerdə yuva salmışsınız ki, hər tərəf böyükdən kolundan ibarət, çəksən Allah ətrafını tutun. Hər tərəf böyükcən ki olur. Sanki elə bir Çinqula meşəsində bir dənə bir adam. Allah hamd olsun. Yolu yox, irizi yox. Gəlirsən də, baxırsan da ürəyin ağrıyır. Qəlbin sızıldayır. Valla bacım, mən neyiniyim, başsızı qallam, Allah qallam, çarəsiz vəziyyət, amma içim qan ağlayır. Allah 10 gündən, 20 gündən sonra burada ilanlarım nə hökum oynadığını gözümün önünə gətirirəm. İlan dolu. Üstünüzdən o izə keçəcək, bu izə balalayır, çəri tökülür ilan. Balalayır evin içinə. El olub burada qonşu var, ağdamlıdır. O gəlib ilanın balasını, özünü öldürür, laf haqqa ilə. Hər tərəf ilan. Buralarda bu kənddə kəsətdə biri 10 minə, 15 minə də bax belə bir balaca bir daxma ev satan yoxdur. Belə yox, elə bir daşdan bir otaq olsun, amma ev olsun, kürsülüdür, balaca olsun həyatı bir 10 minə, 15 minə. Var, belə deyib var, boşdur. Bilmirəm amma satar satmaz. Mən həyat heç, həmişə ağladım, heç güldüm. Balların ikisi xəstə, biri belə gözdən əri, gözünün biri görür, biri də onkoloji ağır xəstə. Baxır, şansın, oğul boynum tikib, çarəsiz durumda, ana çarəsiz durumda. Evdə onkoloji xəstə olmaq, ximiya köçürmək nə deməkdir? Bunu biz başımıza gəlib görürük də, şöhrədə. Nələr əziyyət çəkirik. Əlaxusda bu şəraitdə, bu vəziyyətdə. Vallahi deyirəm. 10 gündən sonra hava isinən kimi burada burada olmayan ilan, olmayan burada həşərat olmuydu. Bir ev ki, bir ev ki. Ayaqqabı ilə girilir. Nə
Allah'ın bir palazımız da yoktu ki bunu ya, palazı hala koyarsan, hep palazı da koyarsan, çıkardık onu koyarsan, yoktu valla. Nətər qızdırırsınız, belə dəhşətli dərəcədə, buranı nətər qızdırırsınız? Bilmir sənin nə ağlasa, nə qalar biləsin. Mən bayın gözlərini vurdum, Allah. Belə ki, ölüm ayaqlarının altında. Allah özü köməyən olur. Sən həmişə hamıya kömək eləmsən. Və o uşağım ən ağır xəstədir. Onunla dedim, dedi ki, yox, yana, mən gedirəm. Gedib sat soğan qurmağa, yükə. Deməli, bu qışı burada qalmışsınız. Maraqlı qurmağa. Kişi burada kalmış. Ay, ne bileyim, biz burada Allah'a, İraq insanlığındayız. İti bağlasan, heyvan burada dayanır. Bir heyvan dayanmaz iyi burada, sözün düzgün. Bu boşta kapı arasında, bak çek onu, sen Allah oranı çek. Bu nedir? Ne dertdir, ne bela? Hala dinli, malı dinli, hiç neyim? Hiç neyim de yoktu. Şöyle kazanındır. Yaşaydığımız yaşa başlıyor. Şimdi neş neş demir? Yok. Yağın, bəkəndin, mis oğun, ne anı qıbdır? Valla yoxumdur, mis oğun. Açsız qalırsız bir nokta. Quru çayında yoxdur. Xeyir deyil, birində bir damcı var. O demirəm, Allah kimi xəstədir. O bursa da bir şey gedir, deyil, onun birində bir damcı, deyil, bir damcı. Ya bu nədir bu? Kupalar, səriyə qoyurlar bu nədir? Bunlar kanisterlərdir, nə bilim orda? Bunu nə yığımsız bura? Bax, sən 100 manat borcum var, andırsın Allah'a. Ardan geldi, çıxdılar. Bunlar nədir bu? Palı, paltar, nə palı? Palı, əynimizin paltarıdır, basın, yığmışam bura. İşte vallahi ne bileyim, sanki sadece olarak felakettir. Anı da olsun Allah'a, bir büyük bir felakettir. Büyük bir felakettir. Elşen ne deysin, Elşen ne karar versin dostum. İzlediğimiz şey. Yazın da, yazın görün ne var buğular. Hay bebe, vallahi. Dertiniz ağırdı. Evinizdən xəstəniz. Həmi yoldaşın belə, özün belə şərait yox, torpaq adınıza bir dəyişətdir. Mən yaydan yeyişdim, işim yoxdur indi. Yaydan ürəyə mağrıdır, çaş deyik, bu videonu çəkməzdim, heç bura gəlməzdim. Sizə qurban, Şamaxılı turağının vəsaitindən 50 manatlıq ərzaqdır. Zabit qardaşın pulu ilə ətdi, çörək yetkisini də getdi. Get, bura üçün getdi, dördün getdi, altısını getdi, çörəyə çox elə. Mən bacım canına durdum, bir dənə alığa gedirəm, ari yedim. Bu da torpaq, böyükkənin kolu. O yüzdən böyükkən, bu yüzdən böyükkən. Dəyişət, faciət. Dəyişət. Ora çıxış var, ora yola çıxış. Yox, yox. Yox, deyə Allah Teala hər tərəfdən elə bir kərəmət basır, bir hər tərəfdən bir terapiya yoxdur. Terapiya yoxdur. Açıq qüvvəm də yoxdur ki, bir əkin əkən, bir piçin yoxdur. Heç nə yoxdur, heç. Xəstə daşıyıram, ancaq canınıza sağlam. Mən Bakıya xəstə daşıyıram. Allah uzaq eləsin. Allah heç kimə göstərməsin. Xərçək xəstəlik deyil, belə xəstəlikdir. Allah heç kimə göstərməsin. Heç kimə göstərməsin. Heç kimə göstərməsin. Nə də qavın. Tüyüğümü düzəmi satıb uşağımı əkib aparmışam ki, ölməsin. And olsun Allah. Vay, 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 vay. O da Allah fəna. 6 dənə ximiyə ilə belə döyürək, yandırırız və uşağıdır. 6 dənə uşağıdır. Əsir fəlakətdir. Fəlakətdir. 21-ci əsrdə. Dəyişətin, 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 dəyişətin. Kirəsmə bir neçə şərəti bundan yaxşı idi. Hə, yox, rəsmə, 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 r
hamı sap sağlam. Bir evdə 2 dənə xəstə olmaq nə demək? 3 xəstə var. 3 xəstə, 4 xəstə. Elə vallahi ya əri də xəstədir, yazıq özü də, uşaqlar da. Özüm öpsə də ayağımda bir yara var. Belə keçən ralığa getdim, gücdən əmələ gəldi. Bir dənə qoxum əqrəbə. Xeyr, xeyr. Bir yardım gəldim. İstəm yolda verib qaydadır. Allahım bir dənə yalvaraq, Allah. O birilərinin açdığı qapını bu aliyyə daşısın, ya Rəbbim, yalvarırım sənə, qurban olum. Heç kimi çarəsiz vəziyyətdə qoyma, Allah. Heç kimi bu vəziyyətə salma, Allah. Əziyyət çəkirəmsən, fay. Qurban olum, ay Allah, ne olar? Allahım sənə şümür olsun. Ya Rəbbim, ne olar, bu aliyyə özün öz dərgahından ruzi ayır, pay ayır. Allah, yürək ağrısıdır. Baxmaq da olmur, danışmaq da olmur. İzləmək də olmaz, ya Rəsulallah. Özün öz dərgahından ailə üçün. Dedim ki, balaca oğluma, yazıb bu danası ölmüş, deyir, gedir, fəhləliyə gedir. Dedim, getmə, qaqa. Dedi ki, yox ana, nətər getməyir. O xəstəliyindən geri gəlir. 5-10 manat o da. Sakitin ev üçün bir dənə ev, bir kutuna bir otaq düşmək var. Vallahi billahi, 15 min manatla. Allahın qızılla quran var. Ölüm sənin ayağının altında. Bir maşın daşı alıb, 900 manata bir maşın daşı alıb. Quran haqqı deyilmək olar. Allah haqqı olar, 15 min manatdan bu ailənin həyatını dəyişməyir. Qismən, indi xəstəliyini sağaqla bilməz etdə. Heç olmasa bir şəraitlərin, 4 dəfərin şəraitinə. Belə yaşayış, belə dünya olar. Burada qaçqınlar var, yeri gəlsə laf gələ də bilər, danışa dünya, da bilər. Dünya, ədalətən buyurmuş. 7 dənə ilanı keçənir bu vaxtı, balalı çərə tökülü, çərdə öldürdük. Millimetrin altında yatır, and olsun Allaha, yorganın döşəyən arasında yatır. Köməyim də yoxdur, hesardan. Allah sənin köməyin olsun, hamıya kömək eləmsən, əl atmışsan. Allah fəryadana çıxsın, borçlu yəsi ki, balanı saxlasın. Maa yardım eləyənlərin də, sənin də, Allah canınıza deyək, uruzunuz bol olsun. Allah ömrün uzun eləsin. Səhməyəm Allah haqqı, qazım yıxışı, vand olsun Allah'a. Bax, neçə dəfə oğlan var burada, deyib demişəm, yoxumdur. O verə bilmirəm, vand olsun Allah'a. Yaxşı, bilmir, qadan alam, qaldırsam bir şey. Həqiqətən pis olam, dəyişət dərəcədə gəlmə. Allah sənə pis eləməsin. Görək bu tamaşaçılarımız, bu yaxşı insanlarımız, bu çəkilişə baxan oğlanlarımız, qardaşlarımız, bacılarımız nə deyir? Sizin haqqınızda nə düşünürlər? Nə fikirə gəlirlər, əzizlərim? Bir fikirə gəlin, bu ailəyə nəsə eləmək vacibin vacibidir, amma nəsə düşünəyin də, xayiş edirəm. Nəsə bir qərara gələyin. Neyin? Niyə qoyalım ki, bu vəziyyətdə qalsın? Allah haqqım, sən mənim uşağım həkimə yetməlidir. Bakının xəstə, oradan həkim zeyhuru, pulum yoxdur ki, aparım. And olsun Allaha. Nə qədər pul qalın? Valla, mənim 3-400 manat verir. 400 manat? Bəli, həkimə gedirəm, gəlirəm. Onun baxışları keçir, aparatlardan keçir, xəstəri. Bu 400 manat lazımdır uşağın xəstəliyinə. Bəli, bəli. Allah sən özün kömək ol, ya Rəsulallah. Özün kömək ol, ay Allah. Aləmlərin Rəbbi sən özün bu aliyyə bir qapı aç. Ya Rəsulallah, ya Allah, sənə borçluyum. Nə dərsdir, nə dərsdir. Onun ölmüş yazın 24 yaşı var. Gözünün birinin heç işığı yox. Bir dənə işığından hərrəm. Allah da belə dərsdir, de Allah. İraq qulağı, İraq buna baxan insanlardan Allah dərddi, mahir tərəfli verib, geçək ər birə alqaş, bağlar da xəstə. Ay dədə Allah ağır getməsin, belə öz talihimə pis olam, deyirəm Allah belə talihini yenilmiş kimi yazıb, deyirlər şükür olma, demə, iki oğlum var, deyirəm Allah verib, iki oğlu demirəm, amma ikisində xəstə verib. Şükür edin.
aferin o biri oğlum. Mən onu demirəm. Bunun gözünü olursa ölə qala məlum deyir ki, belə ən ağır xəstədir. Onunla bax, səhər-səhər and olsun Allah'a getdik ki. Mən razı olmuram ona gediş deməyənə ki, xəstə uşaqdan. Özü cavan oğlan, 21 yaşının içində, onun nə yaşı var ki? Bundan ücə takılmaq istəyir. Ay, dədən anamaş. Birdən hemen xəstə uşaq and olsun bu oruçluğa. Atamın anamı görək ki, deyir ki, ölmək istəyirəm. Deyirəm, niyə deyir ana? Bu yaşı açdı deyir. Yatmağa yer tap bulur, oturmağa yer tap bulur. Ya işe gidin, yaz iş yok. Birazdan pamuk vakti değil, buralarda sahə yeri var. Değil mi eləmiz ya? Burada yeviş değil. İş yok. Dərdinə qurban olun, yaralı ürəyinə qurban olun. Mən öldüm Allah'a. Özümü çox pis hiss edirəm. Bizi bağışla, biz gedək. Qurban olun, bağışla. 400-500 manatda nəticə kömək edəcəm. Kömək edəcəm, heç olmasa balavın həkimini aparır.